Şirk, şirk deyib gəzən adamlardır. O gün çıxıb danışıb ki, nəm Mir Möhsün ağa özü xəstə idi, özünə şəfa verərdi, cəmaata şəfa verir. Əvvəla Mir Möhsün ağanın ümumiyyətlə övliyaların məzarı tibb müəssisəsi deyil. Cəmaat da ora sırf şəfa üçün getmir. Cəmaat gedir orada Allaha ibadət eləməyə. Deyirəm, niyə orada gedir ibadət eləyir? Niyə orada ibadət eləyir? Mən də deyirəm ki, Allah niyə deyir ki, İbrahim məqamının arxasında namaz qılın? Neçə dəfə bunu demişəm, həzdə olanlar görüb. İbrahim məqamını Kəbədən çıxart, apar bir yerə qoy, deyirəm, bu İbrahim məqamı. Nə deyərsən adını? Deyərsən, pirdir də bura. Elə deyil, pir də ziyarətgahdır. İbrahim əleyhissalamın ayaq izi. Hə? Allah niyə deyir, namaz, Kəbənin qırağında yer doludur. Deyir, namazınızı pirdə qılın. Ziyarətgahdır ora, ayaq izidir. Niyə bunu deyir? Bu sual verirəm, cavab ver mənə. Niyə görə orada deyir? Ona görə ki, övliyanın məzarı üstündə dayanmaq təvazu xüsusiyyətidir. Göstərir ki, mən özümdən üstün kimisə qəbul eləyirəm. Canınız buna görə çıxır ki, bunu qəbul eləmək istəmirsiniz. Davavız buna görədir. Kimsə gedib orada Mir Möhsün ağa ibadət eləyir 21-ci əsrdə. Sən bilirsən axı ona ibadət eləmirlər. Allah deyir ki, get mənim dostumun qəbri üstündə. Yəni, etiraf elə ki, bu məndən sən Allaha yaxındır. Nə olar, canın çıxmaz bunu desin. Bu sənin üçün ancaq başucalığı gətirər. Allah da bəzən şəfanı orada qərar verir. Bu adam özü o qədər özünü düşünəndir ki, elə bilir ki, biri özünə şəfa istəməyibsə, deməli heç kəsə şəfa istəməz. Adam var, özünə istəmir, başqasını eləyir. Əbəlfəz ağanın qolu kəsildi, su gətirənmədi, uşaqların ehtiyacını ödəyənmədi. Amma indi onun vasitəsilə nə qədər insanların hacəti rəva olur. Sual verirəm, niyə görə Allah Quranda mələklərə deyir ki, uscudu li Adəm. Adəmə səcdə edin. Sual verirəm, cavab ver. Səcdə Allahadır. Niyə deyir ki, Adəmə səcdə eləyin? Niyə deyir? Niyə deyir təzim eləyin? Adəmə ibadət eləyin demir. Səcdə təzim mənasındadır. Səcdə təzim mənasındadır. Mən bunun arxasında həmişə demişəm, gizli plan görürəm ki, bir dəstə xaricdən məqsədləri budur ki, bu söhbətləri salsınlar, yavaş-yavaş xalqı övliyalardan soyutsunlar, dindən məhəbbəti alsınlar, sərt ehkamçı bir din düzəltsinlər, yaxın şərqdə açdıqları oyunları bu ölkələrdə də eləsinlər. Orada da o bəhslərdən başladılar, getdilər hara qədər? Ziyarətgahları partlatmağa qədər, dağıtmağa qədər. Çünki bir dində ki, övliya yoxdur, ona təzim, ehtiram yoxdur, o dində sərt ehkamçılıq var. Oturublar, tohid keşikçisidir, güya. Bunlar hamısı anlamamazlığın nəticəsidir, başa düşməməyin nəticəsidir.